Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin. Vessalatu vesselamu ala esrafil anbiya'i vel mursalin nabin Muhammed ve ala alihi ve ashabi ajma'in. Amma ba'd. 15 iyul hadisələr qardaşlar Türkiyədə baş verən İranq inqilab əməliyyatları ilə əlaqəli bir çox qardaşlar şər'i mövqeyi olaraq necə baxmalıyıq? Bu məsələyə qarşı mövqeyimiz necə olmalıdır deyə tələb etdilər. Təbii ki, bir elm tələbəsi olaraq, bir müsəlman olaraq bu məsələ ilə bağlı də mövqeyimiz olmalıdır. Çünki məsələ şər'i məsələdir bir tərəfdən, o biri tərəfdən də siyasi məsələ olsa da, şəriət çərçivəsindən sonunda siyasi olsa da çıxmır. Allahın izniylə demək istəyirəm ki, Türkiyədə olan bu iyrənc inqilabı dəstəkləyən Üç kişidən biridir sadəcə. Ya din düşməni, din hərəkət, anti-islam hərəkət eləyən kafir toplumudur. Ya zındıq və munafiqlərdir. Ya da şəhvat və şübhə arxasında olan təkfircilərdir. Türkiyədə baş verən bu iğranc inqilabı sevilənlər bu üçündən biridir. Sual versələr ki, baş doğru yolda olanlar Sələfiyə aqidəsini daşıyanlar sevinə bilməzmi deyir ki, xeyr, sevinə bilməz. Nəyə görə sevinə bilməz, qardaşlar? Bu qısa bir bəyanat hazırlamışam. Türkiyə ilə əlaqəli olan e, bəzi arxivlərə baxaraq önəmli məlumatlar toplamışam ki, gəlin bir müsəlman kimi bu məsellərə baxaq görək və sonra necə mövqe göstərməliyik, onu anlayaq. Bu gün hər zaman müsəlman aləminin, İslam aləminin güclü bir hökumətə güçlü bir lidere isvamı təbənnini edən, öhdəsinə götürən, əlindən gəldiyi qədər müsəlmanlara yardım edən bu ümmətin bir lidərə ehtiyacı var. Mənəvi tərəfdən müsəlmanların ruhunu yüksəldəsi bir lidərə ehtiyacı var. Bir güclü dövlətə ehtiyacı var. İqtisadiyyat, ekonomi tərəfdən güclü olan, maliyyə tərəfdən güclü olan, iman və elm tərəfdən inkişaf eləmiş dövlətə ehtiyacı var, lidərə ehtiyacı var bir İslam ümmətinin. Bütün liderləri, bütün hakimləri bir-bir vurmaqla, dövlətləri kafir kafir deyə, gözdən salmaqla bu şey heç zaman gördüyümüz problemlərin həlli olmayacaq. İslamı dəstəkləyən, İslam yöntəmli olan liderlərə dəstək verib, çatışmadıqları cəhətlərini düzəltməklə biz bu şeyə bu şeyin öhtəsindən gələ bilərik. Və zaman və məkan Və keçmişdə olan tarixi hadisələr də bu şeylərdə bizlərə dərs olmalıdır. Məsələlərinin közləri hansı nöqtədə olmalıdır? Hansı nöqtədə axtarılıb başarlı olmayıblar? Bu şeyləri bilməmiz təsəvvür etməyimiz çox əhəmilidir. Baxın. Əvvəlki Ağ Partidən öncə, Erdoğan'ın partiyasından öncəki olan sistemlərdən baxaq qardaşlar. Türkiyə dünya iqtisadi tərəfindən 111-ci hökumət idi. 79 milyon əhalisi olan 79 milyon. Orta Asya'da en güçlü orduya sahip olan devletlerden biri ekonomik taraftan dünyada 111. nöbedeydi. 10 ilin içinde Allah Azze ve Celle'nin muvaffakiyetinden sonra ...Ağ Parti'nin sayesinde 100, 111'den 116. 111'den 16. kalıktılar. Dünyanın en büyük 20 ekonomik hükümetlerinden biri oldu. 10 ilin içinde sadece. Siz bakın Avrupa'da, Avrupa'da, Avrupa'da 10 yıl önce İstanbul Atatürk Havalimanı ne hizmetinde, ne büyüklüğünde, ne tayara karşılamada, ne de ekonomide hiç sayılan bir aer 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 aeroport değildi. Havalimanı değildi. 10 yılın içinde Avrupa'da en büyük aeroport sayılır. İstanbul Atatürk Havalimanı. Bir günün içinde 1260 samalyot kabul edildi. Hele Sab Sabiha Gökçen'i demiyorum. 630-u da o, o qəbul eləyir. Siz, tə, siz təsəvvür eləyin. 10 ilin içində Ağ Partiya hakimiyyətə gələndən 2000, 2000-ci ildən və ya 2001-dən 2013-ə kimi qardaşlar, siz təsəvvür eləyin, Türkiyə tanklarını, təyyarələrini, silah materiallərinin çoxsunu millətin əlində etdiyi puldan götürərək dövlət büdcəsinə, dövlət büdcəsindən başqa hökumətlərə verirdi ki, dövlət nəyə olsa saxlasın. Siz təsəvvür elə yeganə dövlətlərdəndir ki, zirəhli tankı özü istehsal eləyir. Miniksiz, adamsız, sərnişinsiz müharibə təyyarəsini özü istehsal eləyir və başqa hökumətlərə satır. Siz təsəvvür eləyin, 10 ilin içində 125 universitet tikdi Türkiyədə. 125 universitet, 189 orta məktəb, 510 də nə də xəstəxana. 10 ilin içində. Avropada bilirsiniz son e, böhranlarda Avropada, Amerikada, yani 2010-cu ildən 2013-cü 13-cüyü ilə kimi olan iqtisadi böhranda nə etdilər? Toplandılar ki, dövlətin hesabını oxuyan şagirdlərdən artıq rüsum alaq e, pul alaq. Çünki pulsuz oxuyurlardı dövlətin e, İqtisadiyyat zəiflədi, dövlətin büdcəsi zəiflədi, artıq onların pulunu təmin edə bilmir. Ona görə pulsuz olsun o, artıq məktəblər. Şagirdlər dövlət artıq pul ödəmək siyasətini tutdular. Həmin o dövrün içində Türkiyə bütün universitetlərində, məktəblərində bütün o tələbələrdən alınan ıı, pulların hamısını ləğv elədi, hamısını pulsuz elədi. Orta məktəbindən tutmuş, institutundan tutmuş, universitetindən kimi bütün universitetlərdə vergilərin hamısını ləğv elədi. Bacım qardaşlar. Türkiyədə illik bir insanın gəliri 1 ilin içində 3500 dollar idi. Amma indiki indiki tarixə baxsanız bir vətəndaşın illik gəliri 11000 dollardır. Birə üç dəfə insanların günlük izaranının düzəlməsi üçün insan çəkmək çəkib. O bir tərəfdən baxın 30 dəfə milyonlar idi Türkiyənin pulunu bilirsiniz 30 milyon, 100 milyon, 1 milyard. 30 dəfə Türk lirasının gücünü qaldırdı. Allah aziz və uca onun köməyi ilə. Siz baxın. 10 il öncə Türkiyənin istehsal etdiyi materialların xarici iradət irad, irad iradı sadiqatları, göndərdiyi mallar 23 milyardı keçmirdi. Bu gün Türkiyənin istehsal etdiyi xarici satdığı malların qiyməti 153 milyard dollardır. 23 milyarddan 153 milyardə qaldırdı. Türk məhsulu dünyanın ən məşhur 190 dövlətində satılır. Demək hər kəs tanıyır. Hətta Avropada satılan elektronik üç materialdan biri Türkiyəndir. Baxın qardaşlar. Siz deyəcəksiniz ki, ola bilsin ki, başqa dinləyənlər desinlər ki, yaxşı, dünyavi tərəfdən, iqtisadi tərəfdən güclənib, bəs İslamla nə ilə? İslamla əlaqəsi var. Biz söhbətin önündə də dedik ki, qardaşlar, bir müsəlman hökumətinin, bir müsəlman cəmiyyətinin müsəlmanların iqtisadi tərəfdən güclü olmasa Müslümanların toplumlarının güclü olmasına gətirib çıxardır. Ona görə Allah Ərəb ağalarla hətta döyüşdə belə cihadda ilk öncə malı zikr eləyir. Malınızla cihad edin. Sonra nəfsinizlə cihad edin. Bu gün öncə iqtisadi güclü olmalıdır. Yəni təbii ki elm, din hamısından önündədir, buna şək yoxdur. Əqidənin sağlamlığı, elmin inkişafı. Bunlar hələ mən dünyəvi tərəfdən danışıram. Dünyəvi tərəfdən isə iqtisadi cəhətdən müsəlman hökumətinin güclü olması lazımdır. 5 milyon Suriyanın qaçqını bu gün. Əgər Türkiyə imkanlı olmasaydı qarşılayıb saxlaya bilərdimi? Oradakı it itkinləri, yaşlı insanları, qocaları, uşaqları, yəhsiz insanları 5 milyon Gürcistanın əhalisindən çoxdur. Sərhədinə içəri müsafir olaraq alıb da yeməyini içməyini və onun onların xəstəxanası müalicə etməyi. Əgər Türk millətinin, Türk millətinin deyirəm qardaşlar, çünki o qaçqınlara 5 milyon insana baxan millətdir. Dövlət gücünü həmişə millətindən aldı. Ona görə inqilabçılar bu gün puç oldular. Ona görə Allah aziz və uca onların bayrağını yerin dibinə soxdu. Soxdu. Ona görə o pis sifətləri Allah aziz və uca qapqara elədi. Ona görə o inqilabçıların qurduğu hiylərə Allah təala başlarına keçirdi. Çünki Türk millətinin özü qonaq pərvar, dinli sevər və Allahı sevər bir millətdir. 5 milyon bu gün qaçqını orada özlərinə mənimsiləyib yeməklərini parça ortasından bölüb onları yedizən türk millətidir. Bu gün onlar kasıb olsa yediyəməyə çörəkləri olmasaydı, bəlkə də o 5 milyon insan ağmış bəşkərin ordusunun əlinin altında qətləyəmə uğranıb hamısı qətl olunmuş. Hamısı onu düzdü qəbul eləyə bilməz. Siyasi məsələlərdən bilmədik şeylərimiz də var. Qıraxdan baxanda hökm vermək rahatdır. Niyə belə eləmür? Niyə belə eləmür? Bə belələsən, elələsən. Qıraxdan müdaxilə etmək, fikir bildirmək rahatdır. Amma möydün içində yaşayarkən özün bir işi yönəterkən təsərrüfat və davranış fərqli olur. Ona görə baxın qardaşlar, siz təsəvvür eləyin, 20 dənə şəhərini təxminən araşdırdım məscidlərin sayı. 3 dənə ölkə, 3 dənə şəhərin sadəcə 3 dənə şəhərində olan məscidlərin sayını deyəcəm. Dəhşətə gələcəksiniz. Tək İstanbulda məscidlərin sayı 3269 məscid var. Bir dənə İstanbulda 3269 məscid var. Bunun yarısını onun içində tikdirim. Nə deməkdir bu? Ona görə Qalb ölkələrinin biri deyir ki, bizim düzəltdiyimiz nüvə silahından tikdiyiniz məscidin bir minaranın başı da təmir gəldi. 3269 məscid var sadəcə İstanbul. Konya da 3115 məscidi var. Ankarada 2955 məscid var. 20 dənə böyük şəhərinə baxdım, 1500 dənə aşağı məscidin sayı yoxdur bir şəhərin içində. Nə deməyət qardaşlar bu? Bir neçə evə bir məscid gəlir. Bir neçə evə bir məscid. Və məscid də 20-30 adamlıq məscid deyil. 10 min adam qəbul edə bilən, 20 min adam namaz qılan qəbul edə bilən məscidlərdir. minlərlənin, yüz minlərlənin məscidləri, təhsil köşələri və İslam universitetləri, hələ bunları burdan zikr eləmirəm. Bu gün o demək deyil ki biz sadəcə bir hakimin ancaq pis tərəflərinə bax baxmalıyıq. Bəli, bir çox insanlar Ərdoğanı xüsusən tənqid edirlər ki, demokratiyə çağırır. Bizdəm mi demokratiyə çağırma halaldır? Demokratiyə çağırma haramdır? İslamda indi demokratik bir şey yoxdur. Hakimdən varid olan şəriətə müxalif olan hər şeyi biz radd edirik. Lakin onunla bərabər, onunla bərabər məqsədləri və məsləhətləri cəm eləyib belə qərar vermək lazımdır. Bu gün çoxları tənqid eləyir ki, niyə belədir, niyə belədir, nə bilmən falan yerdə belə oldu, falan yerdə belə oldu, falan yerdə belə oldu. Bəli, əgər pis tərəflərini biz sadəcə seçsək, o zaman yaxşı yerlərini görməyə gözümüz olmayacaq. Ardıqan deyildim qardaşlar. Dünyada istər müsəlman hökumətləri olsun, istərsən başqa ən böyük iqtisadi, iqtisadiyyatda, ekonomiy əskərdə və siyasətdə ən böyük hökumətlər olsun. İsrailin prezidentinə qarşı güldən ağır bir söz deyən bir hakimə eşitmisinizmi? 2009-cu ildə Davosda uşaq qatini kimi, uşaq cinayətkarı kimi Davosda olan konfransda millətin önündə deyən Erdoğan idi. Filistin məsələsindən tutmuş Çaxmir məsələsindən tutmuş, Suriya məsələsindən tutmuş, İraq məsələsindən tutmuş, Çeçenistan məsələsindən tutmuş. Harda nə problemlər olubdu İslam âlemində? Həmişə müdaxilə edən, canı ilə, mali ilə, politikası ilə yardım edən bu deyil idi. Ola bilər ki, bəzi məsələlər var ki, qardaşlar, siyasət baxımından bunu deyil. Bəziləri deyir ki, niyə orada otellər var niyə, içki var niyə, niyə zina elirlər, niyə plajlar var niyə? Bəli, bunların heç biri olmamaldı məsələn hökumətlərində. Hakim bunların hamısını ləğv eləməlidir. Lakin bizim tələbatlarımız asandır. Görəsən, sən, mən, kim bizdən kimsə orada olsa, biz onları ləğv eləyə bilərik. Bəlkə maneələr var, bunun gücü çatmır. Türkiyədə bilirsiniz ki, bu müxalifat hərəkətlər var. Müxalifətlər var. Anti-islam olan hərəkətlər var. Məndənə Erdoğanın qoyduğu İslam xeyrinə olan layihələri pozmaq üçün hər şey el atan partiyalar var. Belə bir illər boyu anti-İslam hərəkət etmiş sistemin birdən birə düzəltmək doğru asan məsələ deyil. Qadınlar başı örtülü, dövlət səviyyə dövlət idarələrinin girməyə qadağan idi onlara. Bu gün Türkiyənin parlamentində hijablı qadınlar oturur. Düzdür, hijablı qadınların oturmağını biz şəriət tərəfindən dəstəkləmirik. Qadının yeri şəriətdə evdir. Bakı söhbət oradan gedir ki, baxın, hijabın, hijabın hətta qadağan etdikləri şeyə belə çatması, icablı bir qadının, icablı bir qadının institutda, universitetdə təhsil alması, belə bir hökumətdə illər boyu hansı ki, anti buna hərəkət eləyiblər, bu gün onun ortadan qalxması böyük şeydir. Orta Asiyada ən böyük İslam universitetinin təməlini atan busa Türkiyədədir. Bu yaxınlarda açılış olmağını gözləyirdik ki, ən böyük İslam universiteti açılmalı idi Türkiyədə. Əlimindən çox tələbə təhsil alası bir universitet. Dövlətin hesabına. Bəli qardaşlar, o şeylərin, bayaq zikr etdim, münqərlərin bir İslam dövlətində, bir müsəlmanın hakiminin əlinin altındaca bunların olmaması lazım idi. Lakin bir müsəlman kimi bunu başa düşməliyik ki, hər istədiyi şeyi də hakim eləyə bilmir. Bunların araları bunları əmin olmalıyıq ki, imkanı olsa edər. Şəraiti olsa edər. Bugün Türk davətçilərindən bəzən çox sərt mövqelər görürük. Hətta təqfir dərəcəsində çatır. Təqvir edənlər var. Həm təqvir eləmək məsələnin həlli deyil. Əgər sən daha Erdoğan'ın sistemindən daha bir dövlət quracağını başarlısansa, özünə partiya qur, gəl hakimiyyətə. Yoxsa sən özünə partiya qurmaq gücündə değilsən, o zaman sənin danışmağında da bir fayda yoxdur. Sən bacarırsan dəstəy ol, yardım et ki, İslamı insanlar yaşatsın. Ya onu bacarmırsan özün bir Partiye topla, özün İslam hakimiyetinin tamamıyla dediğin şekilde hüküm sürmesini temin elə. Ne onluk değilsen, ne bunluq değilsen onda o zaman danışıp fitnə törətmə. Peygamber sallallahu aleyhi ve sellem diyor ki, Zalim ve mezlum kardeşine yardım elə. Diyorlar, ya Resulallah mezluma yardım eleyiz ve zalime necene yardım eləyək? Diğer onu zulümünden çekindirerek. Eğer sen bugün Erdoğan'da problemler görürsen bir elm talebesi kimi nə kimi, sen çalış onu islah eyle. Çalışalım lan geldiğin qədər etkin ol. Sən bacarmırsanssa o zaman ən azından fitinə törətmə. Çünki sənin danışığın nə faydası olacaq o zaman? Get nəsiət et elə. Sən deyəsən gəhsət et elə bilmirəm vesaire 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 kimi. O zaman özün təbliğlə doğru şeylər danışkin. Ona görə qardaşlar bu inqilabda nəyə görə sevinməy olmaz? Çünki Türkiyədə olan inqilab məsələsi, Türkiyədə olan inqilab məsələsi siyasi bir inqilab deyil. Bu din inqilabıdır. Erdogan'ın özünü qətil etmək, Erdogan'ın özünü çökəltmək məsələsi deyil. Çünki Erdogan'ın sistemini gətirdiyi Ax Partinin davası İslam davasıdır. Yəni bunu bu gün hər kəs bilir. İslam davasıdır. Türkiyədə olan İslam davasını söndürmək projesi idi bu. Ortada bəzi kuklaların oynamağı, bəzi xainlərin ortaya düşmələri hamısı bu anti-İslam hərəkətləri idi. Bunun içində bəzi lider kimi, müsəlman kimi görünənlər olsa da, əslində onların zahiri qeyr-müsəlmanlara işlədən, işverənlikdən başqa bir şey deyil. Əmpirşə şey bilirsiniz nədir qardaşlar? İnsan yardıma uzatdığı insandan xəyanət görməsi idi. O komandanların, komandirlərin, generaların oradakı insanların hamısı dövlətin qurduğu sistemlə yeyən-yeyənlər, maaş götürənlər, bəhrənlər deyil idi. Mi? Sən aldığın hökumətdən ona xəyanət eləyirsən. İnsan ona uzatılan əli kəsməkdən daha çox acıdı insana acı verən nə ola bilər ki? Ona görə bu gün Başqa bir partiya olsa, daha islama yararlı bir partiya olsa, ardığından daha çox istlama xidmət edən bir partiya olsa, qardaşlar, onu dəstəkləməyi tövsiyə edərəm. Lakin bu gün olan budur. Ən çox islama yararlı olan budur, nə olsa da. Ha bundan yaxşısı varsa, gəlin göstərin, dəstəkləyək. Lakin olan budur. Ona görə biz bu inqilabçıları qınayırıq. Bu bir Erdoğan sisteminin çevrilməsi deyil, anti-islam olan bir İnqilab kimi baxırıq. Türkiyədəki İslam sistemini çöktürmək üçün düzənlənmiş bir inqilab kimi baxırıq. Dünyada Türkiyədə tikilən məscidlərin qapılarının bağlanmasını, İslam layihələrinin ləğv olunması üçün qoilan bir proyekt kimi baxırıq və İslamın əleyhinə çalışan dövlətlərin bir çoxunun da əli bunun arxasında olmağını düşünürəm. Və Allah azza ve celle'den diləyirəm ki Türk millətini qorusun. Amin. Və müsəlmanları qorusun. Amin. Və müsəlmanlara qarşı hiylə Qur'an hər kəsin qurduğu hiyləni başına keçirsin. Amin. Yazdıqları quyuya Allah azza ve celle onların özünü satsın. Amin. Və Allahın dini uğrunda ölen insanlar Allah azza ve celle rəhmet eləsin. Amin. Və onların ailəsinə də Allah azza ve celle səbir bəxş eləsin. Amin. Və sallallahu əleyhi və səlləm və barikallahu aləyhi və səhbihi ecmaîn.